بسم الله الرحمن الرحيم Şaban ayının son günləri və mübarək Allah qonaqlığının astanəsində Ramazan ayı münasibəti ilə Ya Rəbb qapıva didi giryal ilə gəldim Nari ğəmə yandım dili suzan ilə gəldim Hansı qapını döydüm, olub xar qayıtdım. Nomid olub hər bağ bidən əfğan ilə gəldin. Bildim ki, hamı bəndələrin dəvət edibsən. Mən də qoşulub zümrəyi pakan ilə gəldim. Sildim ürək ayinəsinin gərd və məlalın. Dərgahı və ixlas ilə iman ilə gəldim. Ey, eyblərin üstünə pərdə çəkən Allah! Acağ isə nə sırarə, nə ünvan ilə gəldim, nəfsim məni iğval elədi. Çıxdım özümdən, kərmən deyəm, qəlbim dolu alqan ilə gəldim. Göz dikmişəm ol rəhmət və mən günü qarə, əff eylə məni. Qəlb pərişan ilə gəldim. Sərkeş olub tüğyan elədim. Cəhlidə yandım, tutdum Rəməzani. Yüzə Qur'an ilə gəldim. Ömrüm boyu dəryav-i cəhalətdə çalışdım. Dərq oldu gəmim, mucili tufan ilə gəldim. Qərq oldu gəmim, mucili tufan ilə gəldim. Əl açmışam dərgahı və ya qazi əl-hacad, Hər kəndə əlim boşdur, bu nöqsan ilə gəldim. Xəclətləri alnımdadır, sərəfkəndə və nadim, Yox üzrü bəhanəm, dili viran ilə gəldim. Ya Rəbb, mənim əfəaliminə eyləmə rəftar, Rəhmünlə müdara ilə, heyman ilə gəldim. Döy sidq ilə babi kərəmi, Ərz elə, Raşid, məyus eləmə, əldəki imkan ilə gəldim. Əssalamu aleykum və rəhmətullah.